ya da ki sesinde ton problemdir. Mendi yaram meydanı mağzında, adım yağıldı seni çağzında, qanet yağıldı seni çağzında, bağlayıram kalmayır ağzında. Kapak zordu balon problemdi, kapak zordu balon problemdi. Çalışınla halal haram vurma, tamadığın adıma şıram vurma, ümmiyetle kardeş adam vurma, gel düşsen kalon problemdi, gedir düşsen kalon problemdi. Yasaz mikrofon bugün ele duncaran ay etme, sen özü bir şemsiye tay etme, sende bir rondon problemdi, sende bir rondon problemdi. Ya sende mikrofon problemdi, ya da ki sesinde ton problemdi. Söz deyirim meclis meydanda, söz deyirim meclis meydanda, can deyirim eşitmişim zanda, ümmiyetle Azerbaycan'da. 7 tane rayon problemdi. Ya sende mikrofon problemdi. Neyse milyonda adın yaşadar, 9 olar onda adın yaşadar, kakaş söz onda adın yaşadar, beyem oğruya pakon problemdi, beyem oğruya pakon problemdi. Ağayla demek istiyor çoksi, ama ahırda gelecek yuxsi, bunların mənlə demeyi yok duxsi, hem de ki at kalon problemdi, hem de ki at kalon problemdi. Hem de ki yüzün yoktu, mənimle demeye üzün yoktu, rüfet bir değerli sözün yoktu, biraz da vitfason problemdi, biraz da vitfason problemdi. Ha görürsen dostlar el salır sözbe, bunlar aşık olmayıblar gözbe, arada güzgüde bahçına özbe, sende vagon vagon problemdi, sende vagon vagon problemdi. Ha dostuma gelmeyip düşman oku da, algı şeyliyip dümene çoku da, bizde at kolondu vardı duxu da, bizde at kolonda vardı duxu da. Sen özünde sezon problemdi, sen özünde sezon problemdi. Ha ağa ele bele kalkmayıbdu ayağa, diyara göre bugün gelip marağa, sen yaxşılar özü koyubdu qadağa, gedib dur pragon problemdi, gedib dur pragon problemdi. Ha ele de bir vagondu problemimiz, satmalı dursondu problemimiz, deyirsən ki ondu problemimiz, sende bir eşalon problemdi, sende bir eşalon problemdi. Ha kardeş çatı kaldırıbdı sesini, güye ki bunun görüldüler besni, güye ki bunun görüldüler besni, bir soskası vardı interesli, bu bitti abşeron problemdi, bu bitti abşeron problemdi. Ha oğlum mene ten ele zannetme, sevdiğim sen ele zannetme, ağa kakaşım sen ele zannetme, dağlıya hecamon problemdi, dağlıya hecamon problemdi. Ha ağanı bilirler ki gözü toxdi, kelimeleri rəqiba batan oxdi, özüne kalsa enerjisi yoktu, içir elle biz on problemdi, içir elle biz on problemdi. Ya sende mikrofon problemdi, ya da ki sesinde ton problemdi. Ben seninle oğlum eyni boyda, olmamışam bu zırı götür koyda, biz ikisimiz söz diyeri toyda, həmin toyda klon problemdi, həmin toyda klon problemdi. Gel deyişey don. Aa, söz adında hayatta varım var, sen gözünde intizarım var, kişilerin yanında nazarım var, sen ucuz koy salon problemdi, sen ucuz koy salon problemdi. Hemen de beynimde sev vardı, xiridarda hemşe tələb vardı, ağa dime meyve sebep vardı, düşmüyüb dijeton problemdi, düşmüyüb dijeton problemdi. Sen adı salon programa, gönderim dalınca telegrama, koya gelip okuma fanagrama, kentte magintafon problemdi, kentte magintafon problemdi. Konuk olaram Fatmi'nin sayına, bir tane de konfet düşübdü payına, o ki kaldı ehalinin sayına, kitay çoxdu yapon problemdi, kitay çoxdu yapon problemdi. Düzülmelidir dalba dala sözler, mən deyirəm məni izler gözler, sən etsaydı qətləri bizler, ama çürümüş limon problemdi, ama çürümüş limon problemdi. Haa ağabılara xoş arzular dilir, diyar bilir rəqiblərin çilir, ikisi de gözel ifa edir, tüteyle saksafon problemdi, tüteyle saksafon problemdi. Düzü danışıb düzün oxuyarsan sen, bu şairin sözün oxuyarsan sen, fanagramı özün oxuyarsan sen, sendeki diktafon problemdi,
səndəki diktafon problemdir. Ha, xoş olur bu məclisə buyurmaq, yaxşıların yanında oturmaq. Ya məzun, nə məzun, burad adam vurmaq. Nə də məzun beton problemdir. Nə də məzun beton problemdir. Meyxanalar məndə də xalisdi. Küləy oldu bu meydanda əsdi. Pudra əla pomad olsa pisdi. Sən üzündəki ton problemdir. Sən üzündəki ton problemdir. Çalışdı lan sən ətdüvi aşma. Baxma mən biraz çoxdu yaşma. Fatməyidən qadaş tut çaşma. Qaqa bizim region problemdir. Qaqa bizim region problemdir. Çalışdı lan şeytana aldanma. Bu da baxşın sözünü çalışdanma. Oğru olmaq istəyirdin amma qoymayıbdı babon problemdir. Qoymayıbdı babon problemdir. Mən deyərəm bu cür nə kövreylə. Meyxananı mən deyim örneylə. Getdikinlə qarışqa milçeylə. Sənin üçün drakon problemdir. Sənin üçün drakon problemdir. Mən qoyaram zakon problem. Bunları özüm mıxlayaram divara. Laf üstə söz mıxlayaram hasara. Get tap özü bir iki dənə avara. Qoşulmaya mason problemdir. Qoşulmaya mason problemdir. Bunun panetka yoxdur başında. Bunun panetka yoxdur başında. Zato vardı dost və qardaşında. Zato vardı dost və qardaşında. İkisi burdadır, ikisi maşında. Kimisin telefon problemdir. Kimisin telefon problemdir. Var telefonumuz açıq aşkardı. Eşidmir qulaqları kardı. Bizim yenə bizdə yenilməyən ordu vardı. Əskərə pentagon problemdir. Əskərə pentagon problemdir. 9 olubdu 10 problemdir. Mənə var ki, mənim də var şabaşım. Mənim çünki zor işləyir bu başım. Xarici sözlər deyirsən qaqaşım. Yox birdən Newton problemdir. Yox birdən Newton problemdir. Meyxanaya həmşə vardı marağın. Şəmsi Fatməyidə olsun sınağın. Ya sənin yorğana çatmır ayağın. Ya sözdə sindifon problemdir. Ya sözdə sindifon problemdir. Məclis azı olur. Nüşküləndə hırıl deyirsən sən. Ya ağlayıb zırıl deyirsən sən. Söz deyəndə hırıl deyirsən sən. Sesün yaxşıdır, fon problemdir. Sesün yaxşıdır. Fon da zordur, qızışdı meydanlar. Fon da zordur, qızışdı meydanlar. Mənə üçün hələ əl çalır insanlar. Eşitdim, sevmir sənə oğlanlar. Vurgun anselekon problemdir. Vurgun anselekon problemdir. Ya səndə mikrofon problemdir. Ya da ki səsində ton. Mənim ismi qardaşım duysun. Məlik olub kimsə bizi qorusun. Bağı istəyirdim, mahnı oxusun. Gitara saksafon problemdir. Gitara saksafon problemdir. Xuda baxış deyəndə inkar oldu. Təkrar etməyən nə vadar oldu. Bir dənə kəlmə dedim təkrar oldu. Tutdu reke tamam problemdir. Tutdu reke tamam problemdir. Mənim dostlar olar arxa dirəyim. Yaxşılar mənim olacaq köməyim. Görürsən ki say istəyir ürəyim. Görürsən ki say istəyir ürəyim. Alginan sempiyon problemi. Alginan sempiyon problemi. Elə ki sənə təs almağa göndərdim. Elə burada dalmağa göndərdim. Sən özüvi almağa göndərdim. Verməşil makaron problemdi. Verməşil makaron problemdi. Salaq sənətə zakon problemdi. Sən kömək olmalıdır bugün day day. Səndə gedib hay qalıbdı vay vay. Rüfət görürsən qutarıbdur çay. İçkinə samagon problemdi. İçkinə samagon problemdi. Bunlara baxın gör necə arsızdır. Qeydür üzmə yaman həyasızdır. Daxilən hər bir ikisi qızdır. Tanya var makton problemdir. Tanya var makton problemdir. Bu cür arzu dilək qaldırıbdır. Elə də günən ürək qaldırıbdır. Oturanda külək qaldırıbdır. Giyinmə qısa don problemdir. Giyinmə qısa don problemdir. Mən deyəndə sezon problemdir. Səndə də vitfason problemdir. Səndə də. Depresyon.
Allah razı olsun.